Ramik Skenderov, Ramil Abbasov. Yan xəttdən top oyuna daxil ediləcək. Ramik Skenderov. Tahir out. Tahir. Topunuz var mı? Bəli, fal. Canpolat Paşayevla top qarşılar o epizodda. Emin Tahir ilə Canpolat Paşayev. Zədələnsə böyük bir itki olar. Ehtiyatda düzdür oyuncusu var hələ ki. Qalyonun cəmi bir ehtiyatda oyuncusu var o da. Riyad Hənifəyevdir. Bu da təcrübəli. Çox sürətli bir hücumçudur. Var bir halda oyun davam etdirə bilir Tağıyev. Ayağı qalxdı. Ramik Skenderov cərimə zərbəsini yerinə yetirir. Təhlükəli zonadan. Ev tapışırıq eləmək istəyirlər. Almadı bu Canpolat Paşayevin ağına gəlir. Top Canpolat Paşayev belə epizodları çox sevir Paşayev. Bu dəfə bağışladı Paşayev. Epizodlardan birində Səfid Məsəl Jokap komandasına elə reydlə qol vura bilmişdi. Ramil Abbasov indi topladı. Skenderov topçu atmadı və out. Daha doğrusu küncdən zərbə toxunuş var imiş orada. Tağıyev. Skenderov. Allah sıyrıldı Acıyev'den. Skenderov var ötürməsi və yox. Baxmış yox. O zaman da komanda yoldaşlarının heç kimə top toxunmadı və Müslim qrup toplamında oynayan tərəfdir. Ləkbərov irəli yüzün ötürməsi ziyalı alınmadı. Müşfiq Orucu topladı. Hacıyev. Hacıyev. İndən Hacıyev top istəyir. Müşfiq Orucov istiqamətində ünvanlayır ötürməni. Qalqı verdi, dərhal topu yerə altırır. Namik Skenderov istiqamətində. Skenderov topladı, qarşısında Hacıyev var. Tağıyev. Tağıyev. Tağıyev hələ də topladı, sol cinatda sürətli irəliyir. Ara ötürməsi burada. Sultan Ələkbərov əla oynayır. Hacıyev topladı. Yenidən Sultan Ələkbərov. Kəs xətti keçdi artıq. Amma ötürməsinin qarşısını ala bildir Amil Abbasov. Namik Skenderov. Çətin zonaya girməyi seçdi Skenderov ucuzda. Tağıyev və iki cəhdə Yusufov topu. Dəf edə bildi. Canpolat Paşayev sıyrılacaq da az qalsın Salmanzadədən. Riyad Hənifəyev meydana daxil olub. Rəşad Nəsirovun yerinə. Leon komandasında və indi ilə Hənifəyevin topu ilk toxunuşu, zərbəsi və Yusifov. Yusifov zərbəni dəf edə bildi. Bu oyunçudan bəhs edirdik, təhlükəli oyunçudur. Zərbələr də əladır və burada Tağıyev daha bir cəhdi və yenə Yusifov. Sivər Yusifov oyunu üçün çox ağır olacaq qapıda. Arda-arda Qalyon komandasının zərbələrin qarşısını kəsmək lazımdır. Hər iki tərəf belə deyək, qələbi möhtacdır. Bir tərəf ən azı 4-cü yerlə xal fərqini minimala indirmək üçün. Təbii ki, digər komandanın da oyunu gözləmə olacaq. Eldar oğlunun xal etkisinə ümid edəcək. Müslim qrup komandası və qaydırıq oynayan Namik Skenderov. Buradan yoxluyur, burada zərbə qarşı ötürməkdir Amil Abbasov istiqamətində, amma heç kəs topa toxuna bilmədi. Səhər Yusufov topa oyunu daxil edir. Sultan Ələkbərov. Yüzün ötürmə, burada qapçı. Rahat hələ keçirir. Skenderov. Hənifəyev. Sərdar Salmanzadə. Tağıyev. Ramil Abbasov. Hənifəyev. Namik Skenderov. Namik Skenderov. Çox qüvvətli zərbə. Amma toxunuş yoxdur. Çərçivədə aralı keçdi bu dəfə də zərbəsi. Namik Skenderovun. Ramil Abbasov az qalsın top komandasına qazandıracaq. Burada indi Hacıyev topladı. Ağamirov. Hənifəyevə köbədə oynayıb Hacıyev. Bu epizodda hakimin fikri edəcəm və
Cəmi zərbəsini yerinə yetirəcək. Galyon komandası hesabı sizə xatırladım. Galyon 1 tablodan da gördüyünüz kimi. Müslim qrup 1. Galyonda Namiq İskəndarov. Qolun müəllifidir və bu arada Namiq İskəndarovdan başı üzərindən zərbə. Heç kəsə toxunmadı top. Müslim qrupda isə fərqlənən oyunçu səhv etmirəmsə Müşfiq Orucov idi, bəli. Təki tarazlıq davam edir. Yan xətən topu ona daxil edir Müslim qrup komandası. Samazadə, Tağıyev. Ramil Abbasov istiqamətində ötürmə, burada Namiq İskəndarov satacağımı yox. Mühim vansız alınır və qalqı bir topu oynaq edir. Tağıyev. Emin Tağıyev topladı. Hənfəyev. Salmanzadə. Tağıyev. İskəndarov. Ramil Abbasov. Hənfəyev. O da ötürməyi yaxşı almadı. İndi Yusufov topu oyuna daxil edir. Ramil Əkbərov. Yenədə səhvlik var Hənfəyev. Ramil Abbasov. Ramil Abbasov burada çərçivəri inşa alma bilmədi və Yusifov topu oyuna daxil edəcək. Samazalə. Sultan Əkbarovun nəzarəti altında top meydan çıxan təhkil edir. Müşfiq Orucov. Hacıyev. Vüsal Nasir. Baxalım ki, Vüsal Nasir hal-hazırda turnirin bombardiridir. 28 qolu var. Sarkayevlə, Galyonun digər oyuncusu Sarkayevlə liderliyi bölüşür. Uşaqal komandası da bol qollu maç keçirib və hələ ki, onların bu statistikaya hansı təsir göstərdiyini hələ ki bilmirik, daha doğrusu bilmirəm. Oyunu çıxsaq, hələ ki turnirin bombardiri Vüsal Nasirlə Sarkayev, Galyon komandasının oyuncusu. Səhəti ilə olan problemlərə görə bu tur Sarkayev mübarizə aparmır. Burada bir tərəfdən Vüsal Nasir üçün fürsət yaradıb. Topların sayını artırmaq, amma təbii ki, qarşısındakı rəqib də birbaşa turnirin lideridir. Burada son olmayacaq belə bilmək olarsa. Küncən zərbə. Default. Vüsal Nasir. Oradan çıxdı top, indir Ramil Abbasov topladı. İskəndarov. Tağıyev. Qarşısını ala bilirlər, indi Sultan Ələkbərov topladı. Müşfiq Orucov. Hənfəyev pressing təqbiq edir, topu onunla oğurlaya bildi. Tağıyev. Ceyv ötürmənin qarşısını kəsdi, Ağamirov indi topladı. Sarı vərəqə burada Riyad Hənfəyevə verilir. Sultan Əkbərov özü cərimə zərbəsini yerinə yetirəcək. Hacıyev. Hacıyev və qapının üstündən geç. Tağıyevdən verəli. Ötürmə idi, bu nə idi bilinmədi, amma bir halda top Müslim qrup komandasına keçir. Hacıyev indi topladı. Ağamirov. Hacıyev. Labasov topu ondan oğurlaya bildi.
Namık İskenderov. Tağıyev. Abbasova top çatmadı. Yusufov top oynadı. Şigorcu ve Alasiyalı rəqibindən. Üçüncüdən zərbə, Elşad Nasirova top son olarak topundu səhv etmirəmsə. Son Nasir. Son Nasir. Kapı direk ve gol. Bu gol Ağamirovun adına yazılır. Ama benim fikrimcə bu son Nasirin adına yazılmalıydı. Mükemmel keçdi rəqiblərlə. İki oyuncudan birden tək bir hərəkətlə keçdi məhz komandanın kapitanı və rəhbəri olan Vüsal Nasir. Beləliklə Müslim qrup 2, Qalyon 1. Rişad Nesirov, Tağıyev, İskenderov, Tağıyev, İskenderov. Tağıyev. Paşayev'dan top meydan sonra təkili ve out. Hənifəyev. Jean-Polat Paşayev yox. Fal. Rişad Nəsirov. Tağıyev. Tağıyev. Tağıyev ve mükemmel zərbə, mükemmel qurtarış. Yusufov əla oynadı, kota ve penalti, penalti zərbə medikasının daxilində var idi bu faul. Rafet Əlizadənin gözündən yayınmadı. Kim penaltini təyin edir ve etirazlara lüzum yoxdur deyir heç kəsə. Vüsal Nasir əsəbləşir, komandan kapitanı ve sarı vərəqəsində alır. Əsəblər artık gerildi bu epizodda.